İnsanın xarakterinə baxdıqda bir şey müşahidə edə bilərsiniz. İnsan adətən nədən çox sevinir? İnsan adətən mülkiyyətdən yox, tapıntıdan çox sevinir. Bir şey ki onda yoxdur, tapır çox sevinir. Özündə olana o qədər də məhəbbəti yoxdur. İnsanın xarakteri belədir. Məsələn, misal çəkim, evdən çıxırsan 1000 manat pulun var idi axşam. Səhər durmusan, getmişsən, görsən 100 manat itib. Evdəkilər hamı axtarır. Tapa bilmirlər. Sən də tapa bilmirsən. Naümid oldun, pul getdi. Təbii sən 900 qalıb. Axşam evə qayıdanda 900 cibində yenə qayıdırsan, evdəkilər deyir 100 manatı tapdıq. O 100 manat insanı nə qədər sevindirir? Bəzi insanlar görsün nə qədər sevinir. 900 manat cibindəki sevindirmir. 100 manat onu sevindirir. Çünki 9 manata malikdir, 100 manatdan ümidin kesmişdi, tapdı. Tapanda sevindi. Əlində yoxdur, tapır sevinir. Ona görə Allah Taala bizə bu baxışla baxır, deyir, sənin həyatında olan mülkü və malı və pulu və mülkiyyət kimi baxma, ona mənim mülküm kimi bax, mənim. Qurandan ayə deyirəm sizə, Yusabbihu lillahi ma fis semavati və ma fil ard, lehul mulk və lehul hamd. Yerlərdə və göydə hər nə var Allaha təsbih deyir, Allaha zikirləyir, və lehul mulk, Allah buyurur, bu mülk mənimdir. Cibindəki mənimdir, sənin deyil. Yəni, ona mənim kimi, mənim mülküm kimi bax. Sonra xərc deyəndə sanki tapıntı kimi bax. Tapırsan sanki, Allah sənə indi verdi. Mülkiyyət belə bax. Hətta bu ticarət sistemində də var. Fikir verirsiniz, məsələn, bəzi marketlərdə bu var. Geyirsən, 100 manatlıq alver edirsən, məsələn, 10 manat bonus verir. 10 manat sənə çox xoş gəlir. Onu başqa cür eləyə bilməzdilər. Məsələn, məhsulların qiymətini aşağı salıydılar. Hələ sən 110 manatlığı o 100 manat alıydın da. El eləmir. Deyir, 100 manat aldın, 10 manat bonus. Çünki 10 manatı sanki tapıntı kimi görürsən, sənə xoş gəlir, ora gəlsən al verə. Amma onu başqa cür eləsək, elə getməyəcəz ora. Bu insan psixologiyasıdır. İnsan nəyi tapır, sevinir. Tapmayanda sevinmir. Hədisdə var, buyurur, elə yaşa ki, elə yaşa ki, sanki sabah öləcəksən. Elə yaşa ki, sabah öləcəksən. Elə bil, daha sabah həyatda yoxsan. Niyə elə deyirlər sənə? Deyir, sabahı öz mülkiyyətin qərar vermə. Sabah oyandın, gördün ki, yuxudan qalxmısan, gün verdilər axı sənə, sevin. İlahi şükür, bu günü verdin mənə. Adam sevinir, həyatdan həzz alırsan. Amma yox, indi yatanda isə onu sabah oyanmalıyam, 100% sabah da oyanırsan da qutardı, getdi. Mənə belə də olmalıdır, yaşamalıyam da, mən niyə ölməliyəm ki? Həyatdan da həzz almırsan, sanki borcundur. Elə bir fikirləşirsən ki, yox, mən elə bir 70 ildə yaşamalıyam. Yox, dünən bəlkə heç gələn cümə olmadım mən burada. Gələn cümə gələndə buradan, ay Allah, bu cüməyə də nəsib elədin mənə? Bu həyatdan həzz alırsan.